Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Sizlərə çox gözəl, bağlı, bağçalı, əsl şəxsi tikili, gözəl bir həyət evini təqdim edirəm. Belə bir gözəl xarici fasad görünüşü var. Evimiz 4 sot torpaq sahəsində inşa olunub. Qapıyacan yolu asfaltdır. Evin də, torpağın da ayrıca kupçası var. Belə bir bağ sahəsi var. Bunu da qeyd edim ki, evimizin baxın bu hissəsi də yola baxır, bu hissəsi də yola baxır. Ayrıca istəsəz burada bir ayrıca evdə inşa edə bilərsiniz, yəni iki evdə inşa etmək olar və yaxud da ki, obyekt də inşa edə bilərsiniz. Asfalt yolun kənarında Araz marketin arxasındadır. Böyük Araz marketin arxasındadır və qazı, suyu, işığı, kanalizasiyası var. Belə bir gözəl həyətə naves yığılıb, ev yerdən kürsülüdür. Əşyalarla birlikdə satılır, elektronika xaric olmaqla evin alt hissəsi böyük bir qaraj, köməkçi otaqlar, zirzəmi kimi istifadə olunur. Bir daha da qeyd edim ki, evimiz şəxsi yaşam məqsədi üçün inşa olunmuş çox gözəl bir evdir. Nəhəng evdir. 3 otaqdan ibarətdir. Həm bağ evi kimi, həm həyət evi kimi istifadə edə biləcəyiniz mükəmməl bir evdir. Yaxınlığında vacib olan bütün yaşayış obyektlərlə zəngin olan, məktəbindən, marketindən, aptekindən, dayanacağından tutmuş hər bir şəraiti olan bir ərazidə yerləşir. Arakəsmə perqorotkalar da evdə qoşadaşdan istifadə olunub, patoloq alçıpanla yığılıb. Həyətinə də, yəni bir maşın həyətə əlavə olaraq da iki maşın da tam rahat qaraja daxil ola bilir. Dəyərli izləyicilərimiz, evimizə daxil olduqda otaqlar dəhliz vasitəsilə paylanılıb, döşəməsi polluq taxtadır, qapıları da baxın görürsünüz ki, yəni adi standart qapılardan deyil, şəxsi evlərdə qoyulan qapılardandır. Bu hissədə yerləşir evimizdə mətbəxi. Mətbəx də maşallah olsun geniş. Belə bir mətbəxi var. Deməli, elektronika xaric olmaqla ev yiyəsi əşyaları saxlaya bilər. Əşyaları istəməsəz götürə bilər. Stil sistemi kombi vasitəsilə də qoşadaşla tikilib, pəncərələrin qarşısı açıqdır, mətbəx mebeli tökmə mərmərdən istifadə olunub. Geniş 3 otaqlı evdir. Yəni bu proyekti 4 otaq da etmək olardı. Genişliyi üçün 3 otaq kimi saxlanılıb. Sanuzel də genişli, yerləşmə yeri də çox ideal, çox əla bir yerdədir. Böyük Araz marketin arxasında, gözəl ərazidə həm bağ evi kimi, həm həyət evi kimi alıb istifadə edə biləcəyiniz çox gözəl bir mülkdür. Qonaq otağı, qiymət 152 min manatdır. Qiymətdə yəni çox böyük bir endirim olmayacaq, amma endirim olacaq. Sənədlər kupçadır, dövlət ipotekasına yararlıdır. Çox möhkəm, çox keyfiyyətlə tikilmiş bir evdir. Və çalışdığımız qədər sizlərə dolğun məlumatı qeyd etdik, heç bir qaranlıq yeri qalmasın. Buyurub gəlib baxa bilərsiniz. Sağ olun, salamat qalın. İzlədiyiniz üçün təşəkkürlər.